Mənim Bakıdakı missiyam Xəzər suitisinin öyrənilməsinə canlarını qoymuş Azərbaycan alimləri ilə əməkdaşlıq etməkdir. Bu sözləri Təmiz Dənizlər Beynəlxalq Ekoloji Fondunun rəhbəri Vasili Bogoslovski iqlim dəyişmələri şəraitində Xəzər dənizinin səviyyə tərəddüdləri, proqnoz və uyğunlaşma tədbirləri beynəlxalq konfransında bildirdi. Ekspertin sözlərinə əsasən fond dəniz məməlilərinin kompleks tədqiqatı ilə məşğuldur. Xəzər suitisinin öyrənilməsi isə fondun layihələrindən biridir. Совершили порядка 7 экспедиций. Bugün biz artıq 7-yə yaxın ekspedisiya həyata keçirmişik. Onlardan 5-i hava ekspedisiyasıdır. Yəni kiçik aviasiyanın ekspedisiyaya cəlb olmasının köməyi ilə həyata keçirilir. Hazırda biz aktiv şəkildə Xəzər tematikasına keçmişik. Ötən il biz Xəzər şerifinə ekspedisiya həyata keçirmişik. Xəzərin şimal hissəsi Həştərxandakı ekspedisiyanı Rusiya istehsalı LAS-8 hidrotəyyarəsi ilə aparmışıq. Bu təyyarə hər bir lazımi avadanlıqlarla təmin olunub. Faktiki olaraq bu təyyarə uçan laboratoriyadır. Bugün mənim Bakıdakı missiyam Xəzər suitisinin öyrənilməsinə canlarını qoymuş Azərbaycan alimləri ilə əməkdaşlıq etməkdir. Azərbaycanda belə alimlər çoxdur. Misal üçün Tariyel İbadov, o çox unikal adamdır. Onun həmkarları bizimlə əməkdaşlıq etməyə hazırdılar. Mən onları dəvət etdim. Məmnuniyyətlə onları öz ekspedisiyamıza götürəcəyik. Çünki bizə belə insanlar lazımdır. Ona görə də Azərbaycanlı həmkarlarımızı əməkdaşlığa dəvət edirik ki, ekspedisiyamızın rakursunu Xəzərin Azərbaycan akvatoriyasından keçməklə cənubuna qədər uzadaq. Ну, скажем так, до южной части Каспийского моря через Азербайджанскую акваторию. Rusiyalı ekspert vurğuladı ki, Xəzər suitisinin populyasiyasının məhv olma təhlükəsi yoxdur. Onun sözlərinə əsasən problemin dərindən öyrənilməsi üçün Moskvada konfrans keçiriləcək. Xəzər suitisi nəhayət ki, qırmızı kitaba salınıb, lakin onun populyasiyasına hansı amillər təsir edir? Bunlar ya zəhərləyici maddələr, ya iqlim dəyişikliyi, ya da balıq ehtiyatının azalması. Təbii ki, brakonyerlikdir. Xəzər suitlərinin vəziyyətinə təsir edən bir çox səbəblər göstərmək olar. Bunu anlamaq üçün öyrənmək lazımdır. Bunu bir akvatoriyada etdiyidə kifayət etmir. Elə Xəzərin Böyük Rusiya akvatoriyasında etdiyidə də kifayət etmir. Bütünlükdə Xəzər akvatoriyasında bu ekspedisiyanı aparmaq lazımdır. Sizin alimlər Xəzərin Azərbaycan akvatoriyasındakı suitlərin vəziyyətini öyrənməli, həm də digər akvatoriyalardakı vəziyyəti bilməlidir. Sonra alimlərimiz fikir mübadiləsi aparmalıdırlar. Ona görə də məndən Moskvada bu mövzuda konfransın keçirilməsinə dəstək vermək xahiş olunub. Mən bunu təsdiq etdim. Bu ilin noyabrında Moskvada bu mövzuda konfrans keçiriləcək. Qeyd edək ki, Xəzərdə səviyyə tərəddüdləri məsələsinin həlli və dənizdə biomüxtəlifliyin qorunması məqsədi ilə beynəlxalq ekspertlərlə əməkdaşlıq genişləndiriləcək.